Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billah el-aliyyil azim. Rabbi şirah li sadri ve yessir li emri ve hlul uqdatan min lisani yefqahu qawli. Hoş gördük, hörmətli dinləyicilər. Söhbətimiz Əl-Əleyhissalatu vesselamın Nəhcül Bəlağəsinin 193-cü xutbəsində idi. Bu xutbədə Həzrət Əl-Əleyhissalatu vesselam sahabəsi Həmmam üçün təqvalıların xüsusiyyətlərini bəyan edirdi. Bu xüsusiyyətlərdə yetişdiyi anın bu cümləsinə ki, Həzrət Əl-Əleyhissalatu vesselam buyurdu, Əmməl leylu fəsafuna əqdaməhum. Təqvalıların növbəti xüsusiyyəti budur ki, onlar gecənin bir hissəsində əyağa qalxıb və Allah-u Teala'ya ibadət, itaət edərlər. İnsaniyyətin ən uca zirvəsi ubudiyyət məqamıdır. İnsan Allah-u Teala qarşısında dayanaraq, xüzuxşu edərək, öz keçmiş səhvlərindən, xətalarından Allah-u Teala dərgahına tövbə edib və Allahla razı-niyaz edə. Və bu əməlin ən gözəl, münasib bir vaxtı gecə saatlarındadır. Bütün cəmiyyət, bütün dünya sakitçiliyə qərq olduğu halda insan öz şirin yuxusundan ayrılaraq, öz isti və yumşaq yatağından qalxaraq öz Rəbbi ilə münacat eləməyə tələsə. Həzrəti Rəsulullah salavatullahın kəlamlarında bəyan olunub ki, Allah Teala bir neçə insanın vücudu ilə mələikə aləmində fəxr edir. İnnəl əbdə izə təxəllə biseyyidihi fi cofil leylil muzlim və nacahu. Elə ki, bəndə gecənin zülmətində xəlvətə çəkilərək Allah Teala ilə münacat eləyə, Allah Teala mələikələrə xitab edir ki, mələikəti unzuru ilə əbdi fəqəd təxəllabi. Ey mənim mələikələrim, baxuz mənim bəndəmə ki, o məni ilə xəlvət edir. Fi cofil leylil muzlim, gecənin zülmətində o məni ilə xəlvət edir və məni ilə münacat edir. Vəlbəttalun, lahun, vəlğafilun, niyamun. Batil əhli bihudə, işlərlə məşğul olduqda, qəflətdə olan insanlar yuxuda olduğu halda mənim bəndəm gecənin bu zülmətində qalxaraq məni ilə xəlvət edir və məni ilə münacat edir. Uşhudu ənni qəfərtu ləh. Siz mələikələr şahid olunuz ki, mən bəndəmin bütün günahlarını bağışladım. Bu əməllə mələikə aləmində Allah Teala insanın vücuduna, insanın varlığı ilə müvahat edir. Allah Teala ayələrdə hər bir əməlin mükafatını təyin edib, əmələ dəvət etdikdə onun mükafatını da Allah Teala ayələrdə bəyan edir və nə ilə mükafatlandırdığını Allah Teala insanlara açıqlayır. Məhz yeganə əməldir ki, Allah Teala onun mükafatının nə olacağını açıqlamır və onu gizli olaraq saxlayır. O əməl də məhz gecə namazının mükafatıdır. Ayədə Allah Teala buyurur ki, Tədəcafa cünubuhum ənil məzaci'i yəd'un rəbbəhum xovfən və təmə'a. İman əhli gecənin aləmində öz isti yataqlarından qalxaraq Allah Teala dərgahına üz tutub Allah Teala'ya dua edilib. Allah Teala ilə münacat edirlər xovfən və təmə'ən. Həm Allah Teala'nın mərhəmətində bunların tamahları var, həm Allah Teala'nın mərhəmətindən bunların umacaqları var və həm də ki, cəhənnəmin əzabından xovfulanaraq bunlar Allah Teala dərgahına üz tuturlar gecənin aləmində. Və min mağazıqnahum yunfiqun və onlara verdiyimiz ruzilərdən də infaq eləyib Allah Teala yolunda
ehsanat verərlər. Növbəti ayədə Allah Taala xitab eləyir ki, Fəla tə'ləmu nəfsun mə uxfiyə ləhum min qurrəti əyunin cəzaən bimə kanu yəməlun. Növbəti ayədə Allah Taala bu insanların mükafatında bəyan eləyir ki, onlara nə göz aydınlığı Allah Taala nəzərdə tutubsa, onu Allah Taala heç bir şəxsə bəyan eləməyib, sadəcə bunu elan eləyir və o mükafatın həqiqətdə əzəmətini bəyan eləmək üçün qiyamətin günündə Allah Taala bu insanlar üçün nə nəzərdə tutub, onu Allah Taala bəyan eləyir ki, o gizlidir, heç kimə məlum deyil. Sadəcə bu həddə Allah Taala məlumat verir ki, bu həddə bilir ki, onlara böyük bir göz aydınlıq gözləyir. Sadəcə bu həddə elan edir ki, bunu bilir və bundan agah olur ki, olduqca böyük göz aydınlığı qiyamətin günündə bu insanlar üçün nəzərdə tutub. Olur ki, təqva əhlinin xüsusiyyətlərindən biri budur ki, onlar gecəni əvvəldən axirəcə öz isti yataqlarında keçirməzlər. Gecənin müəyyən bir hissəsində Allahı xatır qalxıb, Allahla münacat eləyərlər. Əs-salamu aleykum və rəhmətullah və bərəkatuhu.